Azərbaycan Prezidenti İlham Əliyev yeni Xarici İşlər Nazirinin təyin edilməsi haqda sərəncam imzaladı. Sərəncam əsasən Ceyhun Əzizoğlu Bayramov Azərbaycan Xarici İşlər Naziri təyin edildi. Dövlət başçısının digər sərəncamı ilə Ceyhun Bayramov Təhsil Naziri vəzifəsindən azad edildi. Prezident bugün yeni Xarici İşlər Nazirini qəbul etdi. Bugün mən sizi Xarici İşlər Naziri vəzifəsinə təyin edirəm. Əminəm ki, bu yüksək ehtimadı siz doğruldacaqsınız. Bu sahə sizin üçün yeni olsa da, idarə etmə təcrübəniz kifayət qədər böyükdür. Müxtəlif vəzifələrdə işləmişsiniz, o cümlədən nazir vəzifəsində. Bununla bərabər Azərbaycanın xarici siyasəti ilə bağlı mənim tərəfimdən dəfələrlə əsas istiqamətlər müəyyən edilmişdir və bu haqda açıqlamalar verilmişdir. Bizim xarici siyasətimiz açıqdır və biz öz xarici siyasət prioritetlərimizi açıq şəkildə bəyan edirik və məqsədlərə çatmaq üçün ardıcıl siyasət aparırıq. Bütün ölkələrlə bərabər hüquqlu, qarşılıqlı hörmət və etimad əsasında münasibətlərin qurulması bizim əsas prinsiplərimizdən biridir. Və hesab edirəm ki, bu sahədə Azərbaycan son illərdə böyük uğurlar əldə edib. Azərbaycan Dünya Birliyinin ləyaqətli üzvüdür. Dünyada bizə olan hörmət artmaqdadır. Bunu müxtəlif vaxtlarda Azərbaycana beynəlxalq aləm tərəfindən göstərilən dəstək eyni şəkildə sübut edir. Bizim dünyadakı rolumuz artır. Bölgədə ölkəmizin iştirakı olmadan, maraqları təmin edilmədən hər hansı bir layihənin icrası qeyri-mümkündür. Və bizim siyasətimiz Azərbaycana illər boyu daha çox dostlar qazandırıbdır və təsadüfi deyil ki, bugün bizim beynəlxalq mövqelərimiz kifayət qədər güclüdür. Əlbəttə ki, xarici siyasətlə bağlı əsas istiqamətləri mən bugün bir daha qeyd edəcəm. Amma ondan əvvəl demək istəyirəm ki, ilk növbədə nazirlik sistemində vəziyyət sağlamlaşdırılmalıdır. İlk növbədə təhlil aparılmalıdır. Nöqsanların aradan qaldırılması üçün əməli tədbirlər görülməlidir. Kadr siyasətində şəxsi tanışlıq, rəğbət, dostluq əlaqələri yox. Kadr siyasətində peşəkarlıq, vətənpərvərlik və milli dəyərlər əsas olmalıdır.